Я вас попрошу. Це не ти. Неочищена зона. Ви бачите, що під ногами? Будь ласка, всі назад. Görüntülərdəki paytaxt Kiyev ətrafındakı Rus işğalçıları tərəfindən dağıdılmış Gostomel Hava Limanı və dünyanın ən böyük yük təyyarəsi olan Antonov yük təyyarəsinin qalıqlarıdır. Kanal 13-ün əməkdaşı İdraş Cəmalbəyli hava limanı və ətrafından geniş video reportaj hazırlayıb. Şəhsiz video reportajı sizə təqdim edirik. Evet, bu cür təyyarədən. Мрія. Аяқ алдынан диккетен бақмақ лазым. Аяқ алдынан дирам диккетен бақмақ лазым. Ола біле айтшы олсын да. Məhv olan arzularınız. Mriya. Dünyanın ən böyük yükdaşıyız təyyarəsi. Göz alçaqlanmalı. Aeroportun ərazisi var.